Nöbetli dövüş için ringe davet olunur. 65.6 kilogram çeki kategorisinde Zakatala Fighters Club temsilcisi karşılıyor. Terlan Sen de vezir, sakin. Orada yatma.
açın, sağ açın. Döyüşün neticesini Eytiran Meryem özü gelir diyeceğim. Devlet evliliği ve gözlüğünü. Eytiran Meryem, zahmet değilse yakınlaşın. Burada hiçbir mənim tələbim deyil. Tələbə tam vəziyyətdə bağlanmışdı, o da üstünə oturdu zərbələri. Hakim ayırması nə xalqa düşəcəkdir, razı olacaqdı Məliyyəm. Yetmişdir Məliyyəm, yetirəm axı. Bu döyüşün qalibi vaxtında əvvəl Ümrü Quriyev.